Şəkidə bir nəfərin faciəvi ölümü ilə nəticələnən qəza baş verib. Hadisə Yevlax-Zaqatala-Gürcüstan sərhəd magistralının yenidən qurulan hissəsində Şəkinin Dəhnə kənd ərazisində qeydə alınıb. Qax rayon sakini 32 yaşlı Vasif Məmmədovun idarə etdiyi Mercedes markalı mikroavtobusda nasazlıq yaranıb. Nəticədə mikroavtobusu aparmaq üçün Şəkinin baş göynü kənd sakini 38 yaşlı Qoşqar Umarovun idarə etdiyi Mercedes markalı yük avtomobilinə qoşublar. Mikroavtobusun sərnişini Qax rayon sakini 49 yaşlı Zaur İbrahim İki avtomobilin arasında qalaraq aldığı ağır xəsarətlərdən hadisə yerində ölüb. Zaur İbrahimovun meyiti müayinə olunması üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Şəki rayon şöbəsinə təhvil verilib. Faktla bağlı araşdırma aparılır.